mesela beni her gerçekten çok maraklı bir çempiyonatımızı gözlüyor. Ve bu çempiyonatta her birimiz iştirak edecek. Ayrıca aslında federasyon kavramını bütün desteğini gösterecek. Bu çempiyonat çok yakışık maraklı, cazibalı ve idmana yönelik ve netçe yolculuğu olsun. Her bir anda her birimizin misyasından ibaret bir federasyon kavramı çalışan arkadaşlarımız. Aynı zamanda bunların üzerinde çok büyük bir mesele düşüyor. Bizim, bilirsiniz, siyasetimiz onlara ibaret ettiği, federasyon yatırı dövresinde öz fikirlerini mesela altyapıyı aşağı yaş gruplarına istikametlendirdi. Biz hesap edildik ki mütlak kadar grupların altyapıları mövcud olmalıdır ve öz kulüplerine temsil olacak gelecek ileride növbəti mərhələdə daha güclənməsindən ötəri mesela altyapı institutunu ve bu faaliyeti güclendirmektedir. Biz hesap edildik ki böyle imkanlarda regionlarda artık bu işler başlanmıştı. Olanlar arasında bu işler başlanacaktır. Ama burada esas mesele klublara yönelecek. Klubun iş faaliyeti gelecekte idman nəticələrinin yanaşı, onun altyapısında ve altyapıda həyata keçirdiyi işler qiymətləndiriləcək. O cümlədən də məşqçilərin seçimi ve məşqlərin iş nəticəsi. Burada ümumiyyətlə bütün proseslər bizimlə aynlar olmalıdır. Biz hesab edirik ki, Federasiya Daxili və İdarə Heyətində bizim məsələləri davamlı olaraq monitoring edəcək. Amma əsas bu iş əlbəttə ki, klubların üzərinə düşür. Biz tam əminik ki, klubda seçilmiş prezidentlər və klubda təmsil olunacaq və olunan məşqçilər məhz bu hədəflərin yerinə yetirilməsinə nail olacaq. Çünki başqa vəziyyəti biz düşünürük, ancaq bu yolla biz varlığı kəfə edəcəyik. Azərbaycanda kifayət qədər yaşı, bacarıqlı, fiziki sağlam idmançılarımız ola bilər. Ona görə ki, gənclərimiz çox sağlamdır və ona görə bunu həyata keçirir. Nəzərə almaq lazımdır ki, dövlət siyasəti məhz idmanın imkanlarının artırılmasına istiqamətləndirilir. Deyə əsas məsələlərdir, həyata keçirilən bu məsələlərdir. Dövlət dəstəyini biz hər zaman hiss edirik və aparılan siyasət məsələyə sağlam insanların daha da çox olmasına yönəlir. Ona görə biz hər birimiz məhz bu imkanlardan istifadə etmək. Bu sözlə həm dövlət dəstəyi, o cümlədən qurulların fəaliyyəti və federasiyanın köməkliyi nəticəsində biz bunu nail olacaq. Ola bilər ki, buna illər tələb olsun. Təbii ki, biz başa düşürük ki, müəyyən yaş qruplarının yetişdirilməkdən ötəri, məşqçilərin formalaşdırılmasından ötəri müəyyən illər lazımdır. Biz bunu edəcəyik sizlə bərabər. Və təbii ki, burada arbitrolarda kişi diqqət ayıracaq. Çünki düzgün ədalətli seçimi yarışlarında. Biz hesab edirik ki, yarışların ədalətli keçilməsindən müasir texnologiyalardan, yəni seçim sistemlərinin biz tətbiqinə başlayacaq. Orada hər hansı bir mübahisəli və yaxud hər hansı bir arbitrinin üzərinə bu qalmayacaq, bu seçiləcək, baxılacaq və müəyyən bir nəticə çıxarılacaq. Bütün deməli, Avropa idman voleybol qaydalarına görə, ümumiyyətlə idman voleybol qaydalarına görə Azərbaycanda idman yarışları keçiriləcək. Hər bir deməli halda bu mütləq olacaq. Sadəcə bunlar bizə zamanlaşıldı, az bir zaman olsa da biz bunu diqqətlə açılmalı. Eyni zamanda voleybol yarışlarında əgər siz fikir versən, bizim stadionumuz artıq müəyyən növrələnir, yerlənir. Biz bunu daha təknik formada həyata keçirmək istəyirik. Gələcəkdə dəvət edəcəyimiz azərkeşlərə, onlara pulsuz biletlərin verilməsi məsələsində də biz nəzərdə tuturuq ki, məhz bu yarışa gəlmək, yarışda iştirak etmək, yarışa baxmaq belə deyək ki, prosesi daha da təkmil, daha da yaxşı olsun, dünyada araşlaşdığımız proseslərə uyğun olaraq. Eyni zamanda mən təkrar qeyd etmək istəyirəm ki, azərkeşlər deməli sayının çox olması üçün bizim çox vacibdir. Biz oyun daxili, yarış daxili və yarış keçirilmə mərhələsində, vasitələrdə bu və digər dəstək verici və maraq kəsb edən, maraq yaradan bir prosesləri özəlində düşünürük. Ümumiyyətlə, oyunların içində səsin yayılması, avazın da yüksək avazın olması məsələsində xüsusi diqqət edilir. Dünya bilirsiniz ki, böyük yarışlarında xüsusi bütün istənilən havadanlığı idman salonuna gətirmək icazə verir. Ona görə biz bunu nəzərdə keçirəcəyik, amma bununla yanaşı azərkeşlərin daha belə aktiv olmasını, daha belə fan kimi çıxış verməsini ötəri biz prosesləri və kullardan bunu biz gözləyirik. Dediyim kimi, kulların üzərində məsuliyyət düşür ki, azərkeşlər kütləsini onlar mücrim olaraq qalmaqlaşmalıdır. Çünki nə qədər federasiya bunu etsə də, nə qədər yaşlara azərkeşlər cəlb eləsə də, klub daxili belə fan bölgüsü olmasa, fan dəstəyi olmasa, bunu etmək biraz çətin olur. Ona görə klub rəhbərləri qarşısında məsələlərdən biri məhz budur.
Eyni zamanda mən qeyd etməliyəm ki, yarışın açılış mərhələsi bizim üçün çox maraqlıdır. Biz deyirik ki, necə başlasaq elə də sezonu tamamlayaq. Ona görə sizə üst tutaraq qeyd etməliyəm ki, ilk yarış oyunu və ümumiyyətlə növbəti yarışlarda da oyunlarda da biz çalışmalı ki, insanları dəvət edirik. Amma birinci yarışda açılış mərhələsində hamımızın iştirakını biz dəvət edirik hər birimizə. İstəyir ki, siz özünüz, öz yaxınlarınızdan, öz ailə üzvlərinizdən, öz övladlarınızdan bu idmana gələsiniz. Biz hesab edirik ki, voleybolda ailə idmanı da öyrənir. Zaten bu belə deyil. Çünki ailə ilə gəlmək, ailə və övladlarla ölümə gəlmək çox maraqlı olur. Bu daha da mehriban, bu da voleybol həvəsi yaradır. Gənclərə də, uşaqlara da bu sıraya gəlir. Ona görə biz hər birinizi, dediyim kimi, federasiya olaraq ilk yarışlara və növbəti yarışlara dəvət edirik. Dedim ki, bizə çox vacibdir burada media dəstəyi. Mən təkrarlayıram ki, biz media ilə bərabər adımlamalıyıq. Media bütün yarışın oyunlarını işıqlandırma qabiliyyətində olan bir təsisatdır, bir gücdür. Biz bunu çox gözəl bilirik. Ona görə burada çox həssas yanaşmamız var. Çünki biz belə keçirik. Mən demək istəyirəm ki, biz dünyada nəsə yeni bir şey bilirik. Amma sizlə bərabər biz yeni nəticələr əldə edə bilirik. Məhz biz buna qatılacaqlar. Təkrarlayıram. Mən media nümayəndələrinə, klublarına, klub rəhbərlərinə və əsasən də idmançılara uğurlar arzulamaq istəyirəm. Bizim komandalarda biraz həyəcan olsun deyə legionerlər də var, bilirsiniz ki, müxtəlif ölkələrdə legionerlər də dəvət olunur. Bu da görə edib ki, həm təcrübə, həm kənar təcrübə ən azından bizim daxili təcrübəmizlə birləşərək bir məsələ yeni-yeni alətlərdə olsun. Ona görə biz bu fürsətdən istifadə edir. Amma vaxt gələcək ki, biz təbii ki, legionerlər məsələsini artıq belə bir məsələ kimi düşünməyəcək. Çünki daxilində Azərbaycanda ifadə edən gənc idmançılar bunu yaşayacaqlar. Mən bir şey dəminə demək istəyirəm ki, və bizi sevindici halından ibarətdir ki, Azərbaycanda bu cür gənc oğlaqlarımız var. Uşaqlar var ki, həqiqətən həm voleybola maraqları var, həm də fiziki gücləri, fiziki imkanları gələcəkdə yaxşı voleybol olmağa onlara belə əsas verir. Buna görə biz bu məsələ üzərində düşünürük və sizlə bərabər növbəti illərdə inşallah bizim voleybol klublarında və milli komandalarımızda məhz əksəriyyət Azərbaycan vətəndaşlarının orada oyun oynamasını, voleybolda təmsil olmasını görəcəyik və amma bu hədəfi çatmaqda da görəməsini biz bərabər addımlayalım. Təkrar anlayışınıza və bugünkü görüşdə iştirakınıza görə media nümayəndələrinə, klublara və klubuzlarına, o cümlədən də heyətinə, federasiyalarına, federasiyanın həmkarlarına mən təşəkkür edirəm. Bununla da yəqin ki, biz bugünkü təlim qanunları növbəti üçün görüşümüz biz deputat vasitəsini elan edəcəyik. Bu səhərlərsə ayın 6-sı tarixlərində olacaq. Canlı yayında təşkil olunacaq həftədə 2 dəfə. Müxtəlif seçimli belə oyunların biz canlı yayınını keçirilməsinə də cəhd göstəririk, belə maraq göstəririk. Qulman edir ki, adətli şirkətlər bizə bu məsələdə dəstək göstərəcək. Çünki kütləbiliyyət üçün eyni zamanda daha çox sizlərə burada üst tutaraq gedib məsələm ki, necə